Gəncə şəhər Baş Polis İdarəsinin Cinayət Axtarışı İdarəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbiri nəticəsində qanunsuz olaraq avtomobillərin dövlət qeydiyyat nömrəsini hazırlayıb satmaqda şübhəli bilinən şəxs saxlanılıb. Araşdırma zamanı müəyyən olunub ki, şəhər sakini Asif Yusifov istifadəsiz avtomobil qeydiyyat nişanlarının üzərindəki simvolları pozaraq yenisi ilə əvəz edib. Faktla bağlı Baş İdarənin İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanıb və araşdırma aparılır. Nazir Quliyev, İlqiz Abdurrahmanov, Dünya TV.